Microsoft Teams proqramı kalendar bölməsi. Microsoft Teams proqramı kalendar menüsü ilə istifadəçiyə görüşləri və dərsləri öncədən planlaşdırmaq, planlaşdırılmış işlərin izlənilməsini təşkil etmək imkanı yaradır. Kalendar menüsündən istifadə etmək üçün ekranın sol tərəfində sütun şəklində verilmiş əmrlərdən 3 nöqtə işarəsini, ardınca isə kalendar əmrini seçmək lazımdır. Kalendar menüsünə daxil olduqdan sonra hər hansısa planlaşdırılmış dərs və yaxud görüş varsa, ekranda tarixlərə uyğun olaraq kalendar hissəsində göstərilir. Ekranın yuxarısında verilmiş məlumat sətrindən istifadə etməklə təqvimə müxtəlif formalarda baxmaq, eyni zamanda digər həftələrə, aylara, günlərə keçid etmək mümkündür. Bu sətrin sonunda verilmiş Work Week seçimini dəyişib təqvimə günlük və ya aylıq rejimdə baxmaq olar. Ekranın yuxarısında sağ tərəfdə verilmiş Meet Now düyməsindən istifadə etməklə birbaşa canlı görüşə başlaya bilərsiniz. Düyməni sıxdıqdan sonra görüntü və səs üçün uyğun olaraq kameraya və mikrofona icazə verməlisiniz. Növbəti addımda isə görüşün adını daxil edərək Join Meeting Now düyməsini sıxırsınız. Görüş başladıqdan sonra ekranda verilmiş bu əmrlərdən istifadə etməklə onlayn görüşü idarə edə bilərsiniz. Bu paneldə göstərilmiş vaxt görüşün davam etdiyi müddəti göstərir. Kamera və mikrofon işarəsinin üzərinə sıxmaqla istənilən zaman görüntünü və səsi açıb bağlaya bilərsiniz. Ondan sonra verilmiş işarə ekranı paylaşmaq üçün istifadə edilən düymədir. 3 nöqtə formasında verilmiş düyməni sıxmaqla əlavə seçimləri açmaq olar. Bu seçimlərdə görüşdən qeydlər götürmək, görüşü video kimi qeyd edib yaddaşda saxlamaq, bütöv ekrana keçid etmək kimi funksiyalar mövcuddur. Növbəti chat işarəsi görüş zamanı yazılı ünsiyyət üçündür. İki yanaşı insan işarəsi görüşə qoşulmuş şəxslərə baxmaq üçündür. Görüş sonuncu qırmızı rəngli telefon işarəsi ilə sonlandırıla bilir. People adlı bu sütun formasında verilmiş hissədə hal-hazırda görüşə qoşulmuş şəxslərin adları göstərilir. Invite someone hissəsində görüşə əlavə etmək istədiyiniz şəxsləri e-mail vasitəsilə görüşə dəvət edə bilərsiniz. Eyni zamanda link işarəsinə sıxmaqla görüşün linkini kopyalayıb dəvət üçün istədiyiniz şəxsə göndərə bilərsiniz. Yeni görüş planlaşdırmaq üçün New Meeting əmrindən istifadə etməliyik. Görüşü yaratmağa başlayan zaman ilk növbədə saatı göstərəcəyimiz saat qurşağını dəqiq seçməliyik. Əgər saat qurşağını səhv seçsəniz, görüşün digər iştirakçılarına görüşün saatı səhv göndəriləcək. Standart olaraq bu, Microsoft hesabınızın saat qurşağı ilə eyni götürülür. Add Title hissəsindən görüşün adını daxil edirik. Görüşün adını aydın formada yazın ki, görüş iştirakçılarında görüş haqqında düzgün fikir yaransın. Add Required Attendees hissəsində görüşdə iştirak etməsi vacib olan şəxsləri əlavə edirik. Optional bölməsindən isə görüşdə iştirakı könüllü olan şəxsləri əlavə edə bilərik. Növbəti bölmədə görüşün başlama tarixi və saatı, görüşün bitmə tarixi və saatını qeyd edirik. Qeyd etdiyimiz məlumatlara əsasən, proqram bizə görüşün nə qədər müddət davam edəcəyini avtomatik bildirir. Əgər görüş bütün günü davam edəcəksə, All Day bölməsini aktivləşdirə bilərik. Əgər görüş həftəlik, aylıq təkrar olunacaqsa, Repeat bölməsində bunu bildirməklə, hər dəfə təkrar görüş təyin etməkdən azad ola bilərik. Əgər görüşü Teams proqramındakı hansısa bir bölmə, kanal üzərindən etməyi düşünürsünüzsə, onda Add Channel bölməsindən bu kanalı əlavə edə bilərsiniz. Add Location əmri ilə görüşün yeri barəsində məlumatları göstərmək olar. Type Details for this new meeting bölməsində görüş barəsində məlumatları yaza bilərsiniz. Bu bölmədə verilmiş format alətlərindən link əlavə etmə düyməsindən istifadə etməklə görüş barəsində aydın məlumat yerləşdirmək mümkündür. Proqramın Scheduling Assistant funksiyası sizə görüş üçün uyğun vaxt seçməyə kömək edir. Siz görüşdə iştirakı vacib olan şəxsləri qeyd etdikdən sonra, proqram bütün iştirakçıların təqvimini müqayisə edərək sizə görüş üçün uyğun vaxtları təklif edir. Bütün məlumatlar daxil edildikdən sonra Send düyməsinə sıxmaqla iştirakçılara dəvət göndərə bilərsiniz.